Hər vaxtınız xeyir xanımlar və cənablar. Bir çoxunuz baxmısınız da tam metrajlı bədii televiziya tamaşası olan Başa Bala Başa Bəlaya. Möhtəşəm belə, həqiqətən də ekran işidir. Orada bir obraz var idi. Mən uşaqlıqda baxanda o televiziya tamaşasına həkim obrazı yadımıza gəlir ki, o monitordan hər zaman belə özünə məxsus tərzdə belə qorxulu gülürdü. O insan həqiqətən də mən qorxurdum sonralar Natiq müəllimi tanıyandan sonra, şəxsən də tanıyandan sonra, teatrdakı rollarını görəndən sonra, digər rollarını görəndən sonra əməlli başlı mən o insana qarşı marağım artdı və elə ona görə də bu gün kino mənə Natiq Fərzəliyevi dəvət eləmişik. Maraqlı suallar olacaq. Danışacağıq tamaşalardan, kinodan, teatrdan və s. Odur ki, yerinizdə möhkəm əyləşin Xəzər televiziyası. Kino mən, Anar Vəliyev. Xoş gəldiniz. Natiq mənim, salam əleyküm, xoş gəlmişsiniz. Salam, xoş günə gərək. Təsəvvürlə ki, mən hələ bu yaşıma qədər 40 il olar ki, mən bu sahədə, bu sənətdəyəm. Verişlərə də indi az çox illər boyu verişlərə də dəvət almışam, getmişəm. Amma elə bil ki, dünəndən bəri elə bil ki, nə bil, nəsə bayramı hazırlaşıram. Əstəxdir. Elə bil ki, nəsə belə həvəz, belə həyacan. Mən də hələ ömrümdə belə şey olmuyor. Bilmirəm nədən də o. Biz çox şadıq ki, dəvətimizi qəbul edirik. Biz şadıq. Əslində, biz həyacanlanmalıyıq ki, gəlmişsiniz, minnətdaram sizə. Natiq mən, sağlam həyat tərzi keçirirsiniz? Təbii ki. İdmanla məşğul olursunuz. Niyə görə bu sual verəm? Heç dəyişmirsiniz, maşallah. Yəni, göz məndə göz yoxdur, amma heç dəyişmirsiniz. Elə mən gördüyüm Natiq müəllim, Natiq müəllimdir, neçə illərdir. Bu, nəsə bir resepti var yoxsa? Yox, gəncliyimdə idmanla məşğullardım. Uşaqlıqda futbolu çox sevmişəm. Özə deyilənə görə pis oynamamışam, yaxşı oynurdum, 11 nömrə oynurdum. Hücumçu? Hə. Özə mən ümumiyyətlə, əslində elə uşaqlıqdan solaq olmuşam. Müəllim birinci sınıfa gedəndə məni əllərimə vurub xatirişlə, sağla yazmağı öyrədim. Mənim ən çox sol ayağım... Sol axaysız belə? Hə, ən çox sol ayağım mənim güclü olub. Qapçılar daymış ki, çaşırdı ki, sağla vuracam, solla vuracam. Deviyyatqa deyirlər, sağlaya bilmirdi. Və teatrda gənclik illərində, indi daha yaş getdikcə, daha eləmirsən, trinaj deyirik. Hər səhər bir saat teatrda trinaj olur, saat 10-dan 11-ə qədər, yəni o normal saxlamaq üçün, formada qalmaq üçün. Aa, başa düşdüm. Amma indi heç bir məşq eləmirsiniz, deyəm? Hal-hazırda heç nə, ancaq yiyib, yatırıq, arvadın üzrə nə qədər, baxarlar. Allah ömür versin. Əsasən, uşaqlığımızda hamımızın qəhrəmanı olur da, bir obraz, fərq etməz, teatrda, kinoda və ya kitabda, bir romanda. Uşaqlığımızın qəhrəmanı olub sizin, yoxsa yox, kim olub, əgər olubsa? Maraqlı sualdır, bu hamı üçün maraqlıdır. Birdən belə dedin, təbii ki, mənim də qəhrəmanım olub, amma düşünürəm ki, bu yaşda mənim o ötəri bir istəyirdi, hansını deyim. Uşaqlıqdan 80-ci illər Azərbaycan kinosunun intibah dövrü olub. Çox təəssüflər olsun bu günə görə. Və həmin dövrdə hamı, mənim də uşaqlığım, gəncliyim o illərə düşüb, hamı Nəsimi filminə baxandı, hamı Rasim Balayev deyirdi. Rasim Balayev, Nəsimi, elə bil, hamımız üçün çoxları ona baxıb, sənətə gəlib. Bir qəhrəman kimi, bir ziyalı kimi, bir yenilik Novator kimi onu hamı sevirdi. Təbii ki, mən də. Nəsimi?
Bəli. Nəsimin uşaqlığınızın qəhrəmanı olubsunuz. Bəli. Yar üçün hər güşədə min div olur düşmən mənə. Ey səvadi əzəmü möhkəm hasarım. Hardasan? Çün nəsimidir bugün əyyam-ı eşqin sərvəri. Ey şəkərləb, yar şirin ruzigarım, hardasan? Və şeirlərin də o, taliyyələrdim, öyrənərdim. Hal-hazırda, deyəm ki, yaddaşımda bəlkə də qalıb-qalmayıb. Bəlkə də, çünki bir məsələ var, illər əvvəl qəza keçirmişəm, demək olar ki, yaddaşım itmişdir. Keçmiş olsun. Hə, indi o barədə danışarıq, yeri düşsə. Danışarıq. İndi də danışa bilərik əslində, niyə də yox? Nə qəza idi, nə bilmirəm? Mən 2 il yatmışam. Avtomobil qəzası idi? Bəli, 2005-ci ildə ayağım hər ikisi buddan tamam qırılmışdı. Həkimlər özləri inanmırdılar ki, mən tam sərbəst gəzə biləcəm. Biraz indi biraz yenə də fəsadlar var. İl yarım yataqda oldum, sonra yavaş-yavaş kastillə gəzməyə öyrəşdim. Sonra çəliklə biraz... O dərəcədə ciddi bir qəza. Siz özünüz üydünüz, sükan arxasında yoxsa? Yox, mən əksinə, həmin vaxtda mən maşın sürmürdüm, maşınım yox idi. Yolu keçərkən həmən elə marşrut taksi deyirdilər. O marşrut taksidən düşdüm evin yanında. Arxasına keçdim ki, bir setapor idi. Yolu keçməyə, indiyə kimi yadında deyil, necə oldu ki bu? Sonra baxırdım ki, maşın gəlir, yoxsa yox, yolu keçim. Bu arxaya verdi, buradan tutdu, çıxdı, vurdu altına, saldı. Yaxşı ki, təkər keçmədi üstündən. Keçmiş olsun. İçində olanlar qışqırdılar, saxladı. Allah uzaq eləsin. Avqust ayının 15-i, 25-ci il. 2 il, hə, mən ilə əziyyət çəkmişəm. Orta məktəbdə oxuyanda siz xalq teatrına dəvət almışsınız. 7-ci sinifdə. Necə oldu? Sizin istedadınızı kim kəşk elədi ki, o teatra gəlin? Danışın da, o teatrla ümumiyyətlə kimlər var idi, hansı tamaşalar göstərilirdi xalq teatrında, nə idi o? Mən 4-cü sinifdə olardı ki, 4-5 belə orta məktəbdə oxuyar ki, kəhən Yevlaqda 2 nömrəli orta məktəb Müzərəfər Sabir adına. Sinifimizə nümayəndələr gəldi, dedilər, hal-hazırda yaradıcılıq mərkəzi deyirlər. O vaxt pionerlər evi deyirdik. Oradan nümayəndələr gəldi, dərnələri yazırırdılar. Mən də dedim, sabah deyərəm fikrimi. Gəldim evdə anama, dedim, dedi ki, laf yaxşı, laf yaxşı. Get yazıl. Mən də gəldim, dram dərnəyi, rəqs dərnəyi, kamança dərnəyi, hamısını bir dənə... Yazdı hamısını? Yazıldım. İncəsənət nə var idisə hamısını? Hə. Bir müddət kamançada, az müddətdə məhəl başda öyrənmişdim. Nə danışırsınız? Sonra rəqs, bu rəqsin də mənə çox köməkliyiləri oldu. Yəni, səhnədə, səhnə hərəkəti, yəni də tamaşada rəqslər ki, qurulur. Və həm də dram dərnəyini. Məktəb illəri, həmin illərdə rayonda bütün tədbirlərdə, 8 martda, Noruz bayramında, yeni ildə, bütün bayramlarda piyaner evinin adından bir nömrə olmalı idi, mən mütləq çıxış eləməli idim. Hər il belə davam edirdi, hər dəfə Cəmlə müəlliməm vardı, bilmirəm indi gör nə qədər vaxt keçib, bilmirəm, sağdırsa salam deyirəm. Allah rəhmət eləsinə gəldi. Onsa diriyə də rəhmət düşür. Təbii. Ölüyə də. O hər dəfə bir səhnə hazırlayırdı mənlən, orada məzəli səhnədiklər oynuyurdum, ya məzəli rəqs oynuyurdum. Sonra rəhmətli Ərfahim İsmailov bu yaxınlarda rəhmətə getdi. O mənə dəvət elədi, mədəniyyət şöbəsinin müdürü idi və həm də xalq teatrı, yəni sırf o məşğul idi, yəni onun rejissoru idi. O mənə dəvət elədi və həmən illərdə təsarifat hesablı, xozraşot deyirdik, teatr idi və öz-özünü maliyyələşdirirdi, kollektiv maaş alırdı.
Ne gözü? O vaxt, sovetin vaxtında 70 manat, 90 manat maaş almaq. Rubl ha, o, az pul değildi. Normal pul idi. Natiq Məli, yadınıza gəlir de, o vaxt, təbii ki, çox adamın yadına gəlir ki, özel teatrlar var idi. Görkəmli sənətkarların özlərinin teatrları var idi. Hacı Baba Bağırovun teatrı var idi, Axıl Bəşir teatrı var idi. Eyni zamanda Eldəniz Zeynalovun da teatrı var idi və siz orada Eldəniz Zeynalovla bir yerdə işləmişsiniz onun teatrında. Yox, Eldəniz Zeynalov həmin vaxtı var idi. Mən Arif Ağayev vardı, rejissor onun teatrında Meydan teatrı deyirdilər. İlk yəni bünövrəsi qoyulmuş böyük sambalı bir teatrı idi. Bir müddət orada işlədim. Sonra teatr ittifaqının o vaxt sədri var idi. Akif Fətəliyev. Bəli. Günlərin biri Rəzzaq Məmmədov, hal-hazırda indi pensiyadadır, təqaüddədir. Uzun illər ondan çox yaxın təmasda olmuşuq, həm səhnədə, həm həyatda yaxın olmuşuq. Rəzzaq Məmmədov da dəvət almışdı, İrs ansamblu var idi. Bəli. Mənə də dəvət elədi Akif Fətəliyev, ay bu xaricə getmək, o sovetin vaxtında. Bəli. Kim istəməz, qastrolara gedirsən, gedib yaxşı pul kazanasan. Mən də subay oğlanın cavan vaxtlarım. Bu 88-90-cı illər, bu illərdir. Bəli, bəli. Mən də məmniyyətlə razılıq verdim, gəldim orada, ikimiz, aparıcı kimi, Meydan bəyi, folklor səhnələr oynayırdıq. Bir müddətdə orada çalışdıq. Hal-hazırda... Yox, Eldəniz Zeynalovun teatrında siz oynamamışsınız? Yox, yox. Eldəniz Zeynalovun teatrında yox. Eldəniz Zeynalov böyük tamaşa kimi tamaşa qurmamışdı, olmamışdı onun tamaşası. Niyə görə indi özəl teatrlar yoxdur? Bilirsən, maliyyəsi çox çətindir. Tamaşanı hazırladım. Bəli. Bu aktyoru teatrı yaşatmaq üçün maliyyə lazımdır. Və bir tamaşanı hazırladın, onunla getdin, tutaq ki, səyyar, gecə gündüz pul qazandın, gəldin. Daim gərək yollarda olasan. Ay, sağ olun. Mümkün deyil. Yəni, özəl teatrı haradasa dəstək olmasa, sponsor olmasa, çətin məsələdir saxlamaq. İnterviyonuzdan götürmüşəm. Demisiniz, mənə söyləyirdilər ki, səndən aktyor çıxmaz. Ancaq mən üzərimdə çalışdım və sübut etdim ki, ucaboy aktyorlardan heç də geri qalmıram. Mən alçaq deyiləm, bəstə boyam. Boyuma görə problemlər yaşamışam, qaflar üzümə bağlı olub. Mübarizə apararaq artıq o səddi keçmişəm. Sizə kim deyirdi ki, sizdən aktyor olmaz? Və niyə deyirdilər aktyor olmaz? Boyunuza görə burada belə bir problem yoxdur. Məncə. Bəli. Nə kimi problemlər çıxardır? Bəli, mən qəbul olanda rəhməti Aslan Aslanov vardı, rektor. Təsadüfən həyətdə sənətləri verəndə mənlə görüşdü, o biraz ustilli idi, rəhmətlik, əlini qoydu çiğnimə, dedi ki, oğlum, sən mənim şqolumda oxuyasan. Aha. Və mən qəbul oldum və müəyyən səbəblərdən qiyabi oxuyası oldum ki, sizə sağlıq, hələ mən dövrdə atam rəhmətə getdi. Allah rəhmət eləsin. Bir qardaşım var, həm də o da Macaristanda hərbi xidmətdə, o vaxt ikili idi. Evdə böyük bacım ailə qurmuşdu, mən əkiz olmuşam, əkiz tayım və kiçik bacım, anam da ikiz olub, evdar qadın olub. Mümkün deyil, başqa yol yox idi, mən məcbur idim, işləməli idim və həmin işləyə-işləyə qiyabı oxudum, təhsilimi bitirdim. Və həmin vaxtda rayonda klub müdürü işlədim, 88-ci ildən bir qohumun məsləhəti ilə rayonda çox sayılan rəhmətlik Xosrodova vardı. Allah rəhmət eləsin. Çox yüksək təbəqə alamıydı. İllər boyu birinci katib zat işləmişdi rayonda. Dedi, oğlum, sən burada qalıb pambıq yığırsan, alaq vursan, sən burada nə işin var? Yaradıcı adam rayon yerində qalmağı mənasız. Halbuki sənin kimi adam fiziki tərəfdən zəif. Söhbəti başqa məcrə apardım və beləcə 88-ci ildə mən gəldim Bakıya və bir müddət hansı teatra getdim, qapılar bağlı oldu üzümə, mən zarafat elədilər, get, filan gün gəl, filan gün gəl, belə adlarını demirəm, nəsə çoxları rəhmədə gedib və özəl teatra ilk olaraq Arif
rəhmətli Ağayev məni dəvət elədi. Həmin vəqatların dediyim sənətkarlarla bir yerdə çalışdıq bir müddət, sonra İhsan Samurlu bir müddət. Sonra bir il 92-ci ildə bir il Gənc Tamaşaçılar Teatrında oynadım. Bir tamaşanı təhvil verdim, bir tamaşada məşhur oldum. Və elə oldu ki, özüm səbəbləri var idi, özüm ərzə yazdım, çıxdım. Aydındır. Və günlərin bir günü rəhmətli Hüseyin Ağa Atakişiyev. Danışacaq Hüseyin Ağa mənim sualım var. Buyurun, buyurun, buyurun. Gedirdim, gəlirdim aktyorlar evinə, daim həmkarlar, dostlar. İşlədim bir il tamam başqa sahədə. Hansı sahədə? Qəzet sahəsində. Jurnalist kimi yox, məsul katib kimi qəzeti çap olunmağım zadı. Gedirdim, gecə qardım nəşriyyatda. İnzibatçı kimi belə deyək. Həm redaktor edirdim, elə hamısı da, həm mətbuat xidməti. Hər şeydə var. Və günlər gəlirdim, görüşürdüm dostlarla. Bir gün mənə dedi ki, sən bizdə bir tamaşada oynayarsan, uşaqlar üçün şənlikdə. Sizi redaksiyada gördü Hüseyin Ağa Məlim? Yox, yox, yox. Gəlirdim aktor evində. Dedim, mən baş üstə, mən öyle istəyərəm də. Mən böyük həvəslə istəyərdim ki, gəlim orada işləyim. Yəni, o dövr elə bir dövrdür ki, Gənclər Teatrının birdən birə sensasiya yayılmışdı ki, belə bir teatr var. Və bütün aktorlar arzulurdu ki, o teatrda işləsinlər. Amma kənardan belə keçməyə belə ürəkləmirdilər ki, birdən gedirəm, sözüm yerə düşər, məni götürməz teatra. Öz Hüseyin Ağa müəllim kimi ki, tələbkar bir insan. Bəli, mən onu uşaqlıqdan tanıyırdım, mən Yevlaqdan gedirdim, Şəki teatrında tamaşalarına baxdım. Və deyəndə mən böyük məmniyyətlə razılaşdım ki, necə yəni, bu mənim üçün şansdır. Əlbəttə. Başladım, bir-iki neçə gün məşq elədiyim və seans tamaşalarıydı. Uşaqlar üçün nağıl tamaşa, aktor özünü nağıl tamaşa, uşaqlar üçün olan tamaşalarda göstərməlidir. Əsr, yaxşı aktorsansa... Uşaqları gözləmək çox çətindir. Hə, çox çətindir. Digər oyuna. Təəccübləndirmək gündürür. Bu meydan bir şeydən. Bir yola verdim Novruz bayramında. Bir neçə aylar keçdi, gəldi yeni ildə. Yeni ildə yenə dedi ki, Mati, oynayarsan mı yenə də? Dedim, ha, oynadım bir neçə gün keçdi. Artıq dekabr ayını keçmişik, yanvarın üçüdür. Seanslar qutardı, axşam tərəfidir, çıxmışam, foyada gəzişirəm, yaxınlaşdı mənə. Yəni, indiki kimi gözüm qabağındadır. Elə həmkarım o, bayaq dediyim Rəzzaq Məmmədov və sonradan o da bir yerdə, o teatrda işlədi. Bəli, bəli. Elə o da yanımdaydı. Yaxınlaşdı mənə, dedi ki, mən bilirəm, çox qapılar dövmüsən. Hüseyin Ağa Məlim deyib. Hə. Sənin üzünə qapılar bağlı olur. İndi o, sənin üzünə qapıları açmayanlar indi sənə gəlib kəlli səndən görüşəcəklər. Ox! Bəli. Və elə də oldu. Elə də oldu, hə? Bəli. Hamısı gəlib, Natiq müəllim, Natiq müəllim, necəsiniz, Natiq müəllim, axı, mən həmən ki adamım. Mən bilməmişəm sən, biz istedad dedim, kənardan adama baxıb qiymət verməzlər. Və dedi, gəl otur, apardım məni otağına. Qələm, kağız verdi ki, yaz. Məlim, nə yazım? Sən bu günlər bu teatrın aktorusan. Dövlət gənclər. Hansı hissləri keçirdiniz? Sevinç. Nə danırsan? Ələm, ayağım əsir. Həm 5 seans tamaşa oynamışam, yorğunluq. İnanırsan, o yorğunluq, tamam, hamısı elə bir dəqiqədə unutdum. Bu yazıb imzamı atandan sonra dedi, dur, gedək. Və rəhmətli mənə çox istəyirdi. İndi istəməsin, Allah rəhmət eləsin. Dur, gedək. Həmən o Rəzzaq Məmmədov da yanımda üçümüzük. Getdik, təbii ki, mən eləməliyəm. Dedi, gedək, qeyd eləyək. Gedək, sənə teatra qəbul olmağını qeyd eləyək. Getdik, oturduq, dedi, bilirsən nə var? Sən hələ bu gündən işə girirsən, hələ ayın axında maaş alasan. Otur, sakit. Böyüyün sözünə qulaq. Durdum ki, pay-off verim də. Dedi, az danış qərətininlə otur orada. Və apardı bu adam, özü də qonaqlıq verdi ki. Gör, necə? Həm aktor kimi nəhəng bir aktor idi, həm də insan kimi, sadə insan. İnsan kimi, o dahi idi.
100 il kangalot diye sen Mazandaranski'nin yanında sen hiç onun dırnağı da değilsin. Defter, bir çeyne kabı, buna bir sergiye salasa diyemize. Yani o deyildi ki, aktör mənim için plastilindir. Rejissor için hele olmalıdır. Elbette. Hansı tarafı eğilirse, eğilmelidir. Yani, ne bileyim, hele rejissorlar... Sizin bir sual verim de. İndi bu sual burada yoktu, ağlama indi geldi. Kifayet kadar ne hangi aktörler var? Çoxsun da siz tanımsınız. Cangir Noruzu, Afaq Bəşir kızı, Hüseyin Ağa Məlli, Rəhmətli Eldəniz Zeynalov, Həc Baba, Siyah Uşaq. Olacak bunlardan geleceği de bu insanlardan. O potensialda aktörler. Natiq Fərzəliyev. Olacak mı sizden geleceği de? Siz potensialında, o adını çektiğim insanların peşekarlığında aktörler olacak yoksa yok? Yok. Anar, bilirsən necədir? Kimsə, o nesiller değişir, əvəz olunur. Ama Yaşar Nurdan biri de olmayacak. Ay sağ olun. Bak onu demesin. Afaqdan Allah ömrünü uzun eləsin. Olmayacak. Siyavuş aslan səhnədə Səməndər Rzayev. Rəngar vuruldu səhnədə o boyda. Bədəndən plastika var idi. Şahmardan olmayacaq. Həsən Məmmədov. Ne bileyim. Həsən Ağa Turabov. Turabovdur. Ooo, Turabov. Gəl bura səni rejissorumuzla tanış edeyim. Tanış olun rejissorumuzla. Studiyamızda əgər üç sənətkar varsa, biri də Həsən Məllimdir. Tanış olun Həsən Məllim. İsrafil. Əşi, bu yazanların əlindən göz açmaq olur ki, bir xanım yazıqda elə bilib ki, siz revizorsuz yoxlamağa gəlibsiniz. Niyə? Bax, mənə bu maraqlıdır. Səbəb, o məktəb yoxdur, o müəllimlər yoxdur, yoxsa baxışlar və hər şey fərqlidir. Niyə? Bax, özümüz deyirsiniz de olmayacaq. Niyə? Bu sualı siz heç... Mən özümə kifayət qədər bu sualı vermişəm. Bir dənə... Bu sualı mən də özümə verirəm, həmişə ama... düşünürəm. Niyə? Yox, var, hal-hazırda var. Demək olar, insanlar var, demək gənclər... olmaz ama... yoxdur. O... Demək olmaz. İndi kinomuz hal-hazırda nə vəziyyətdədir? Oydu məsələdir. O dövr intibah dövrüdür. Yəni çərhənən dövrdə olur, inən dövrdə olur. Amma bizə gözləmək qalır da belə çıxır. Görək. Ola bilsin ki, indi yenə də yetişəcəklər o istedadlar. Bəlkə də çox hədsiz dərəcədə yüksək səviyyəli yetişəcəklər. Ola bilər. Amma hal-hazırda o yoxdur. Sizin övladlarınız Ləmanla Kənan neçə yaş var indi? Kənan bu ay 27 yaşına keçdi. Ayın 17-sində, avqustun 17-sində. Ləman xanımın? Ləman 21 yaşı var, o da dekabrın 27-sində anadan olur. Allah ikisinin ömrü versin, can sağlığı, fəxriniz olsunlar. Kənan elə operator qardaşım kimi operatordur, kameramandır. Qızım Ləman da Bakı Dövlət Universitetində oxuyur, informasiya və kitabxanası 4-cü kursuna keçir. Səmimi bir söz deyin də, amma səmimi deyin, çox hayır. Mən onsa səmimi insansınız, mən sizi tanıyam. Təbii, mən özü söz vermişdim ki, səmimi danışacağım. Səmimi deyin. Hər şey açıqlığına. Gəlib, indi belə bir məsələ var da, hər bir ata istəyər oğlu, polis olsun, mühəndis olsun, hüquqşünas olsun və s. və ilaxır da. Heç, mən inanmıram, yəni aktör, sən aktör ol. Mən istəyirəm, sən aktör olasan. Uşaqlardan kimsə gəlib desəkdi sizə ki, mən aktör olmaq istəyirəm və ya aktris olmaq istəyirəm. Razılıq verərdiniz. Amma səmimi deyil. Yox, desəkdi, yox deyiblər. Hər ikisinin həvəsi olub, deyiblər də. Qızım hətta orta məktəbdə oxuduğu vaxtlarda məktəbdə Tıxtıq xanım obrazını onu çəkmişdi. Çəkin mənə də göstərmişdilər ki, bu uşağın gələcəyi var, bunu ikidə oxuyurdu, birdə oxuyurdu. Demək başqa da, siz bir peşəkar aktör kimi necə qiymətləndirmişdisəydə də mi yaxşı? Yaxşına görə o səviyyə çox yüksək səviyyə idi. Nə gözəl. Və dedilər ki, bunun gələcəyi var, bunun haqqında üstünə düşün, istiqamət verin, mən dedim, yox. İstəmədiniz? Yox. Niyə? Çünki bu sənət çox çətin bir sənətdir. Həm çətindir, deyirdi, həm şərəflidir. Həm hörmət gətirir, səni tanıyırlar,
Yani rahmetli Nesir Sadıqzadə vardı, universitetdə müəllim. O dedi ki, aktör üçün təhsil, savad, şans lazımdır. Təhsili, savadı atıram bir kənara, şans. Birinci şans. Ay, sağ ol. Və çox aktörlarımız var ki, belə ötəri bu iş kimi gündəli işə gəlib gidiblər. Nə üzə çıxmayıblar, nə tanımayıblar. Amma peşəkardılar. Amma peşəkardılar. Bax, şans. Şans. Mənim şansım onda gətirdi ki, elə həmən illərdə, gənclik illərində Azərbaycanda, səhv eləməncə, birinci klip idi. Polismen klip idi. Hə, danışacağım, Kərvan qrupunu. Danışacağım. O sualım var. Natiq müəllim, televiziyada ilk işiniz, deyəsən, bala başa bəl oldu. İlk, yoxsa yox? Səhv etmirəmsə. Şərif Qurbanəliyev çəkir. O sizin ilk televiziyada işiniz idi? Yoxsa ondan qabaq televiziyada? Yox, ondan qabaq verilişlər, belə verilişlərə... Bir aktör kimi? Hə, ondan qabaq verilişlərdə olmuşdum. Amma mənim, yəni, tanımağımda Balabaşa Vizit Vərəqə. Yarmışdatın, polismin klipinin. Sonra Yasin Qarayevlə oynamışdım, başqa bir polis. Gəl Balabaşa Bəladan danışaq. Səhv eləmirəmsə 94-cü ildə. Hə, o obrazı sizə təqdim edən, Şərif bəldə dəvət elətdə sizi? Bəli, bəli. O obrazı sizə təqdim edəndə nə dedi sizə? Sənin obrazın budur, baxdınız nə dediniz? Yəni, o bir proseslərdən danışaq da, necə oldu? Ona dedi ki, mən sənə izah edəcəm gedişatı. Sözsüz, orada jurnalist kimi də gəlirəm, bir sual verirəm. Bu dəyişikliyi. Bəli, bəli, bəli. Sözsüz, həm Yarımştatın özündə, həm orada, sözsüz səhnələr oynayarsan, dedim, niyə oynamıram? Dedi ki, fərq eləməz eyni dərəcədə, yəni maddi tərəfdən, pulunu alasan. Və deyir, o göz ürəyin aynasıdır, mənə dostlarım var, deyir ki, səndə olan göz kəş bizdə olaydı. O fikri, ürəyi göz ifadə edir. Təbii. Yəni, o Şərif də bilirdi, nə istəyirdi. Yəni, o baxışlar, o gözlər onun üçün lazım idi. Və o gülüş. Bəli. Mən də böyük məmuniyyətlə razılaşdım. Harada çəkilirdi? Pavilyonda, Oktyabr studiyası deyirlər, dövlət televiziyasında. Ha, dövlət televiziyası, hə. Məkan qurulmuşdu orada. Çox da uğurlu alındı o tamaşa. Şərif, çox təəssüflər olsun, çox təəssüflər olsun. Elə bir rejissor, televiziya rejissoru, tamaşalar rejissoru. Yəni, o şərait yoxdur indi. Adi bir veriliş, rejissoru işləmək, mən biləm ki, onun üçün nə qədər üzücüdür. Çətindir. Bugün sənəti olmayan, peşəkar olmayan, ümumiyyətlə rejissorluqdan anlayışı olmayanlar pul tapır, film çəkir. Və hətta oynayanlar da qeyri-peşəkardır. Elə ona gətirim, bizim həmkarım Nabə xanım. Bəli. Bir dəvə söhbət edir, deyir ki, getmişəm, deyir, maşını yudurduram. Maşını yuyan, şıran qutan maşını yuyan deyir ki, Nabə xanım, biz həmkarıq, ey. Deyirəm, necə yəni həmkarıq? Apa, mən də seriyalda çəkilirəm. Deyirəm, kül mənim başıma, kül mənim başıma. Necə olur, ona görə seriyallarımız bu gündədə. Necə yəni sən çəkilirsən? Artistlər qalıb qıraqda, aktrisalar qalıb qıraqda. Demirəm, var, hazırda da var, elə gözəl seriyallarımız var ki, mən adlarla çəkmək lazımdırsa çəkə bilərəm. Əlbəttə, niyə görə deyək, buyurun. Onsa danışacaq. Röyşən kim deyər ki? Onun seriyalı alınmır, hər dəfə tutur. Röşət Saxıç. Rüfət Gündəlik Şahbazov. Bəli, bəli. İşləmişəm də. Gündəli efiri təmin eləmək, hər gün, hər gün seriyalı çox çətindir. Ümumiyyətlə, Rüfətdir. Həftədə bir dəfə efirə gedən seriyalı, yenə də həftədə iki gün çəkirsən, o başqa. Amma gündəli efiri gecə gündür çəkmək. Mən də bu ailənin üzvü olmuşam, bir müddət aramızda qalsın. Yəni, o illərdən münasibətim də olub, görmüşəm bunların zəhmət
çəkirlər, işləyirlər. Belələrin əlində olsa, istiqamətimiz yaxşı tərəfə gedər. Valla, çox hissəsi qeyri-peşəkardır, efirləri zəft ediblər. Yaxşı, o qeyri-peşəkar, belə deyək də, qeyri-peşəkar dediyimiz o rejissor, sizi dəvət eləsə öz filminə, aktyorlar da qeyri-peşəkarlardır. Bir dənə elə bir peşəkar siz olacaqsınız orada. Amma qanararı yaxşı olsa, çəkilərsiniz yoxsa yox? Olub və... Olub? Bəli. Ad çəkməyəcəkdi amma. Yox. Aydındır. Olub, hətta mənə ateşə tutublar. Mən də demişəm ki, maddiyyət ailə, körpə uşaq, maddiyyət məni sıxır. Allah bərəkət versin. Məcburum. Bəs indi? İndi də var ki, qeyri peşəkarlarla var. İşləyirəm, amma çalışıram onlarla məşq edirəm ki, onlarla işləyim və deyirəm, görürsünüz, peşəkarla oynayanda diyaloğu 10 dəqiqə tez bir dublu çəkə bilərsə, qeyri peşəkarla 3 saatda əziyyət çəkirik. Görürsən, bütün komanda əziyyət çəkir. Eşidirlər sizə heç olmasa? Əlbəttə. Eşidirlər də, yəni biz... Mən deyirəm, bax, bunu peşəkar olmalı, deyir, peşəkara mən pul verməliyəm, bu gəlir pul havayı çəkilir. Hətta pul verib efirə çıxanlar var. Mən bunu belə şeyləri, efir adamları hamısı bilir. Bilirəm, mən də bilirəm. Bəli. Kifayət qədər. Hətta kino mənə də gəlmək istəyənlər var. Mən orada görünüm. Natiq bəyəm, hansı musiqiləri sevirsiniz? Hansı musiqini dinləyirsiniz boş olanda? Yerli, xarici, muğam, xalq, ümumiyyətlə. Hansı tərz musiqi sizin ürəyinizə daha yaxındır, belə deyim? Yenə də deyirəm, peşəkar. Hazırda o qədər musiqilər, bayağı musiqilər həyatımıza girib. Deməyin onları. Girib, biyabırçılıq, biyabırçılıq oxuyur, bir-iki, yəni, ola bilməz ki, bilməsin, bir-iki xarici oxuyur. Utanmaz, utanmaz. Gəlim ara çıxmıyor. Ümumiyyətlə, ilk dəfədir görürsən ki, evrə çıxıb, çıxan kimi birbaşa qayıdır. Əllər, əllər! Bən hələ ağzını aç, oxu, bir kəlmə qulaq asaq ki, görək sən bu alqışa layıqsən, yoxsa yox, elə mən bəri başda sənə alqışlayım, xeyr ola. Sən sənətini göstər, sonra mən bəlkə daha yüksəyir. Əlbəttə, ayaqüstü alqışladım bəlkə. Daha yaxşı alqışlayım. Yeri gəlmişkən, Natiq Məlindən əziz tamaşaçılar bayaq çəkilişdən öncə bir balaca söhbət eləyəndə dedi, anar, təzikim qalxıb. Mən bir balaca həqiqətən də belə mütəəssir oldum ki, təzim qalxıb, niyə görə təzim qalxıb? Deyirəm, nəyə təzimiz qalxıb? Natiq məhəm, nə olub? Yəni, özümüzü pis edir. Sizdə də şey yox, o inəri görmüşəm, bir nəfər efirə çıxıb şortiklə. Bu mənə çox pis təsir edib, təzimi qalxmışdı. Həqiqətən də? Həqiqətən, sözü kəsirəm, anar, efir mədəniyyəti var, estetikası var, etikası var. Mən bayaq söhbətimizdə mən sənə sual verdim ki, biz əvvəllər görüşmüşük, yoxsa yox? Təbii ki, görüşməmişim. Bu bizim ilk görüşümüzdür. Və mən səni efirdən tanımışam, bu verişindən. Təşəkkür edirəm. Bütün verişlərində izləmişəm. Nə cəlb eləyibməli? Sən, ümumiyyətlə, bu atmosfer, sənin auran, sənin səhnə mədəniyyətin, sənin etikan, sənin səhnə danışığın, diksiyan, səs ambulan. Bunlar hamısı cəm şəkilində, mən inanmıram ki, bu verişə baxınmayanlar olsun. Biz iki nəfər oturmuşuq burada, amma milyonlar bizə baxacaq. Şortiklə efirə çıxmaq o tərbiyyəsizdir, valla deyirəm. Yeri gəlmişkən, biz nə yadıma düşdü, siz dediniz indi. Bizim sevilən aktrisamız Səidə Quliyeva gəlmişdi efirə. Su içmək istəyirdi. Rejissorumuzdan xahiş elədi ki, məni göstərməyin də. Mən tamaşaçıya hörmət əlaməti olaraq, o mənim su içməyimi belə görməsin. Siz təsəvvür edin. Bax, indi siz də, studiya bu dəqiqə istəyir həqiqətən. Bax, bu dəqiqə işıqlar da burada, maşallah, yanar kifayət qədər istəyir. Nadiq mənim dedim, istəyirsiniz, siz, yəni, pencəksiz də qalstuk və saroşqoyan otura bilərik, heç bir problem, dreskot yoxdur. Necə ürəyəvizsiz, sizə necə rahatdır, dedi, yox. Yox, tamaşaçı var. Tamaşaçıya hörmət əlaməti olaraq, kaş gitsin kimi insanlar çox olayıq. Biz axı o tamaşaçılar üçün işləyirik. Mən bir neçə dəfə müsahibələrimdə demişəm ki, aktyor boş qalanda bəşəriyyətə nifrət edir. Aktyor da dəmir kimi bir şeydir, pas atır bu. Pas tutmamalıdır, təbii ki. Mən formada qalmaq üçün gələk işləyəm, enerjimi, mənim yaşım keçib gedir. Mən axı bu illərimi niyə boş-boşuna keçirim? Siz boş dayanmırsınız. Demişsiniz ki, teatrda iş dayanır, amma mən bir gündə olsun boş qalmamışam. İnsanların problemlərini həll edirəm.
Bir gündə olsun özümə istirahat vermirəm. Ancaq problem həll etmək üçün yola çıxıram. Çalışıram ki, xeyirxah işlərlə məşğulum. Çünki bu dünyada yaxşılıq qalacaq. Təşəkkür eləyirəm. Deməyəcəm. Demək istəyirsinizsə, nə eləyirsiniz, necə eləyirsiniz, buyurub deyə bilərsiniz. Demək istəmirsinizsə, deməyin. Ne cür ev istəyir? Yəni onu demişəm deməyinə, amma adam yəni elədiyini göstərməz ki, mən bu işi elədim, buna görə mənə çox sağ ol deyirsiniz. Selfie çəkmirsiniz də, siz yaxşı iş görürsünüz. Bu, mənim içimdən gəlib, hətta ailə olub ki, ailə olub, boşanma dərəcəsinə gəlib, mən gidib oturmuşam oğlanın evində. Vallahi deyirəm, mən səmi deyirəm. İnanıram sizə, həll eləmişsiniz məsələni. İndiyə qədər də bir yerdədirlər, mən o evin fəxri qonağı yəməmişəm. Maşallah. Yarım ştat. Böyük kişi. Obrazını canlandırmasız da orada. Sen işten azad olmuşsan. İşler tahir ve şüven mi? Ve şüven mi? Bundan sonra ben seni ne yiyeceğim? Yarımşlata kim dəvət eləmişdir sizi? Şərif. Şərif dəvət eləmişdir. Onu da Şərif çəkim. Rolü təqdim eləyəndə siz nə? Orada da səssiz roldur da? Orada, hə. Şərif onu tamam ixtisar eləyir. Mən onda da dedi ki, sənin fərqi var, sən sözsüz oyna. Obrazda gəl oyna. Dedim, mənim gözüm üstündə. Qəlbim ağlayar, ürəyimi dağlayar. Alın yazısı məni. Müdirlərə bağlayar, çərxi fələk qırıqdı, işlər yaman fırıqdı. Çərxi fələk qırıqdı, işlər yaman fırıqdı. Yaxşı, Karvan qrupun bu polismen klipinə Baxçin dəvət eləmişdir sizi səhv etmək. Özü yox. Kim? Həmin vaxtı dövlət televiziyasında işləyirdi, rəhmətə getdi. Mənə çox istədiyim dostlarımın biri idi. Ruslan bir dəfə gəldi yanıma ki, Nati, belə bir şey var, gələr bilər sənə sabah kinosu deyə, sənə görüşmək istəyirlər. Getdim kinosu deyənin əzrində Karvan qrupunun bir neçə mahnıları var idi ki, kliplər çəkilirdi. Onlardan da biri Yevgeni Baxtinin oxuduğu polismen manası. Mən getdim, Nazimlə görüşdüm. Operator adı yadından çıxıb. Yox, qrup üzvləri deyildi. Orada yox idilər da. Qrup üzvlərinə mən heç kimi görmədim. Çəkiliş meydançasında gördüm Baxtinin özünü. Azərbaycan dilində təmiz danışa bilmirdi. Amma tərtəmiz oxuyurdu. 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 Çox maraqlıdır. Özü də təsəvvürlə ki, qış vaxtı idi, gözlürlə ki, qar olmasın, qar əlisin. Mən qorqsa, köynəkdə, Spartak stadionun yanında. Polismen, polismen, saxlada məni, yarın məni gözləyib qaytar açarları. Sevməmi səsən, gəlinci məhəndən, bağlanma sevgi yolları. Polismen, polismen, saxlama məni, mən otururdum maşında kukada, giyinirdim, üstdən giyinirdim, otururdum maşında gözləyirdim. Mənim yerim rejissor çağıran kimi düşürdüm, tez çıxarırdılar. O qorxusa köynəklə qış şaxtada, tez çəkilirdim, iki dəqiqə bir yerim çəkirdilər. Bir nəsə baxıram, sənədinə baxıram, belə. Tez qaçırdım genəndə maşına çay verirdilər, giyindirirdilər məni ki, soyuq olmasın. Natiq məlim, bu qədər obrazları oynamışsınız, həm teatrda, həm televiziya tamaşalarında və s. Sizinlə telefonla danışanda Sovqat filminin sizdə təmiz başqa bir elə bil ki, sizin ürəyinizdə bir yeri var. Bəli. Bu mənə belə gəldi, yoxsa həqiqətən də belədir. Sovqat sizin üçün o, düzdür, rollər çoxdur, kifayət qədər də oynamışsınız, amma İkinci dəfə hətta danışanda dedin ki, Sovqat bizdə var, bizdə baxmışıq ona, çox da gözəl. Yəni, bu Sovqatı sizə yaxın eləyən, ürəyə bizə yaxın eləyən nədir? Sovqatı çəkən, mən teatrda Hüseyin Ağatəkiyev,
ondan işləmək şərəf idi və televiziyada o vaxt bir televiziyamız vardı, Dövlət televiziyası, ASTV. Burada da mənim dostum vardı, Maarif Məmmədov. Bəli. Bizim gözəl aktyor dostum Ayşət Məmmədovun əmsi oğludur. Günlərin bir günü, mən bayaq əvvəldə deyəndə ki, o, xəstə yatdım 2 il, gəldi bizə, dedi ki, Matib, ala bunun başını qaç, bir dənə bunu oxu. Yəni, həm başın qarışsın evdə, bir dənə bunu oxu. Və bunu oxudum, gördüm ki, bu necə, elə mənim xarakterim, sırf mənim də bu. Mən öz uğurumdan, xoşbəxtliyimdən çox, sadəcə insanları sevindirmək istəyirdim. Sadəcə sevindirmək. Sən təsəvvür et, çəliklə gəlirdim çəkilişə. Bəli. Çəlik qoyurdular bir qırağa, mən yavaş-yavaş gəzə-gəzə gedirdim. Hələ orada bir... Bütün film boyu belə olub, hə? Bütün çəkilişlər. Yəni film boyu belə. Bəli. Oo. Hələ bir dənə səhnə var, bilmirəm, ona fikir verirmişsiniz, yoxsa yox. Bu, buradan salam deyirəm, Arzu Zayev və Göysək Fatimə. Göysək, orada obraz belədir ki, evlərə gedir ki, insanları sevindirmək istəyir. Evdi, bayram vaxtı evlərə sovqat aparsan, sən ilin o qurur olacaq, həmin ilin. Və mən, işte məni alladılar da, bunu beynimə yeridirlər. Mən də gördüm, donuz tükünün nə dəxi var, qəndin nə dəxi var, nohudun nə dəxi var. Mən də bu şey düzəldirəm hədiyə kimi, özü tanımadığın evlərə gitməlisən. Və həmən o səhnəni ki çəkəndə qalxıram ki, bloka girirəm, Arzu Zeyv, belə bu qəmi dostum. Bu da onunla ailədirlər, pləkənlə düşür, mən də qalxıram. Bu xanımı arxasında su atır. Bu su atanda bu keçir, mənim üstümə tökülür su. Yadına çıxmırdı, qoy arxanca su atır, diyan, diyan, diyan. Salam, mənim. Ev yoxdur, narahat olmayayım. Keçmək istəyirəm yuxarı. Bu xanımı mən çəkil çəhər salır ki, üst başın yaş oldu, özü soyuq vaxt idi. Gəl, paltarını dəyişdirim, ütülüyüm, qurudum belə. Nəsə, bu da qısqancın biri. Düşür maşını qodunmağa, maşını qoda düşmür, təzədən qayıdır dala və bu da xanımı evdə oturmuşam, mənə söhbət eləyir. Ki, mən ərim qısqançdır, mən də gözəl rəqqasəyəm, oynamazsın, mənim qabamda oynayır. Və orada həmən çəkiliş müddətində orada Arzu mənim başıma, yumurtanı vurur başıma, orada axır gedir, noxudu götürür, belə soxdu ağzıma belə mənim, əməlli başdı. Və onu gətirir mənim pləkənə, pləkənin yanına, blokda. Arxadan təbiyin necə lazımsa mənə təpiklə vurdu. Ay, aman. Bələ. Mərdan, niyə belə, Mərdan? Soğukat deyirlər, hə? Ağlam, ağlam, sən soğukatın, onun üçün ağlam, bax, bələ. Bilmirdi, bəs sizdə ayağınızda belə problemlər var o? Yox, onu bəlkə də yox bilirdi. Yəqin elə rola giribdi. Yəni təbii, belə təbii ilə vurdu. Mən pləkənən yumalanıb gəldim, aşağıda dayandım. Belə ağız üstə bir anlıq eşidirəm. Özlüyümdə istəyirəm ki, yox, qırılmamışam, normalam, şükür. İstəyirəm ki, pauza getdi, bunlar... Qorxuya düşdü ki, görəsən, nə oldu? Təzədən bunun ayağı qırıldı, nəsə, qoru qırıldı, başına bir iş gəldi. Qorxuya düşdüm. Birdən ki, mən duranda tez alqışladılar, durdular. Maarif gəldi, mənə öptü. Arzu gəldi, mənə öptü ki, sən Allah bilmədim. Dedim, vurursan bunu texnik elə də. Ayağınla belə elə yalanla. Əsəbləşdiniz də amma.
Telefon məzəbləşmişdir. Yaxşı. Amma mən doğrudan da elə bir içimdən gələn ki, mən həyatda da mən istəyirəm insanları sevindirim. Natiq mənim, məkanından asılı olmayaraq heç bir fərqi yoxdur. Öz uşaqlığınızla rastlaşsaz, 6-7 yaşlı Natiqlə rastlaşsaz, ona nə məsləhət görərsiniz gələcəklə bağlı? Nə deyərdiniz ona? Biraz fantaziyanızı işə salaqdır. Rastlaşsaydım deyərdim ki, gələcəkdə özünə alim ol, ziyalı ol, başqa sənət seç. Bu sənət sənin işdir. Çox çətindir. Çox təəssüf. Xoşunuza gələn üç filmin adını çəkə bilərsiniz? Sevdiyim filmlərdən biri var, İstintaq filmi. Həsən Məmmədovun orada. Kayagin orada. Azərbaycan kişisinin qürur gedir, özünü asır, amma o cinayəti törədən adamı satmır. İstintaq, sonra, ikinci. Bayaq bir evdən çıxanda baxdım, bugün tamamilə yerinə düşən bir film idi. Dərikür. Sonra, üçüncü film. Olmasın bu olsun filmini, təbii ki, bütün dünya üzrə məşhur filmdir. Nəli? Evdə onu verəndə tez-tez baxırıq. Gəlin belə deyək də, bir balaca da fantaziyamızı işə salaq və sonuncu sual da verim. Heç bir fərqi yoxdur. Bu insan populyar ola bilər, qohum ola bilər, əqrabı ola bilər. Heç bir fərqi yoxdur. Biz tanıya da bilərik, tanımaya da bilərik. Vəfat eləyə bilər, o da heç bir fərqi yoxdur, həyatda da ola bilər. Kimdən oturub 15 dəqiqə söhbət eləmək istəyərsiniz, ehtiyacımız var? Anamla. Nə sual verərdi, söhbəti nədən başlayardınız? Söz deməyə ehtiyac olmazdı. Mənə gəl ki, başımı qoyardım çiyininə. Allah rəhmət eləsin. Mən sizə minnətdaram gəldiyinizə görə. Təşəkkür eləyirəm. Ləzzət elədim, hə. Amma yarımısı oldu. Və salam, bu həftəlik bu qədər. İnşallah gəlin həftə yenidən görüşmək ümidi ilə deməmişdən öncə saç düzümümə görə işinin peşəkarəndə komandası peşəkarlardan ibarət olan Arzu xanıma dərin təşəkkürümü bildirirəm. Anar Vəliyev, Kinomen, Xəzər Televiziyası. Hələlik.